Ermənistan tərəfindən 30 ilə yaxın müddət ərzində 60-dan çox məscid, 200-ə yaxın ziyarətgah dağıdılıb və ya təhqir predmetinə çevrilib. Eləcə də Alban Xristian məbədləri saxtalaşdırılıb və qırqıranlaşdırılıb. Eləcə də dağıdılıb. Bunu Qafqaz Albaniyası Dini və Sosial Həyatı adlı 10-cu beynəlxalq konfransda dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı bildirib. O, Xocavənd rayonu ərazisindəki pravoslav kilsəsinin də ermənilər tərəfindən talan edilib, dağıdıldığını deyib. Vurğulayıb ki, Azərbaycanın tarixi və əzəli torpaqlarındakı mədəni irsin silinməsi və ya özgəninkiləşdirilməsində də məqsəd məhz bu ərazilərin Azərbaycanlılarla bağlılığının yox edilməsi və dünya ictimaiyyətinə saxta məlumatların təqdim edilməsi olub. Ermənilər tərəfindən Qafqaz Albaniyasının haqqında tarixi həqiqətləri təhrif etməklə müxtəlif ərazi iddialarını ortaya qoymağa cəhdləri biz müşahidə etmişik və erməni tarixşünaslığında da Qafqaz Albaniyası ilə məsələlər demək olar ki, tamamilə əks mövqeydən yanaşılaraq, təhrif edilərək, mən deyərdim ki, saxtalaşdırılmışdır. Azərbaycan alimləri də çox böyük tədqiqatlar aparıblar, bu gündə bu tədqiqatlar davam edir. Milli Elmlər Akademiyasının tarix institutunun bu sahədə fəaliyyəti təqdirə layiqdir.